إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وآله وسلم السلام عليكم ورحمة الله وبركاته. Deməli, bu gün götürəcəyimiz hədis Nəvəvi rəhməhullahın 40 hədis kitabından 8-ci hədisdir. Əl-hədisü-s-səmin. An İbn Umar radiyallahu ta'ala anhuma, ənnə Rasulallahi sallallahu aleyhi və səlləmə qal. İbn Umar radiyallahu ta'ala anhuma, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. أمرت أن أقاتل الناس حتى يشهدوا أن لا إله إلا الله وأن محمد رسول الله ويقيم الصلاة ويؤتوا الزكاة. İnsanlar لا إله إلا الله محمد رسول الله şahadetini iqrar edənə qədər, namaz qılıb zəkat verənə qədər onlarla savaşmaq mənə əmr edildi. فإذا فعلوا ذلك عصموا مني دماءهم وأموالهم. Onlar bunu edəcəkləri təqdirdə öz canlarını və mallarını məndən qorumuş olarlar. İllə bi haqqil İslam. Lakin İslam haqqı bundan istisnadır. Yəni, İslam haqqı istisna olmaq şərti ilə onlar öz canlarını və mallarını məndən qorumuş olarlar. Və hisabuhum aləllahi ta'alə. Onların hesabları isə Allaha qalıb. Ravahul Buxari və Müslim. Hədisi İmam Buxari və Müslim. İttifaqla rəvat ediblər. Deməli, hədisin ravisi Abdullah İbni Ömər radiyallahu ta'ala anhumədir. İbni Ömər barədə məlumat verməyəcəm, çünki bundan qabaq 3-cü hədisdə, Buniyəl İslamu alə xams hədisinin şərhində bu sahabə barədə müxtəsər məlumat vermişdik. Yəni, istəyən o dərsə müraciət edər. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Umirtu ən uqatilənnəs. Yəni, insanlarla savaşmaq mənə əmr edildi. Yəni, mən bununla əmr olundum. Və Allah Rasulü aleyhissalatu vəssələm deyəndə ki, umirtu, yəni, mənə əmr olundu. Burada Allah Azza və Cəlləni nəzərdə tutur. Allah Rasulü aleyhissalatu vəssələm deyəndə ki, mən əmr olundum və ya mən nəhy olundum. Nəzərdə tutur Allah Azza və Cəllənin əmrini və ya qadağasını. Allah Rasulü belə deyəndə. Yəni, demək istəyir ki, Rəbbim mənə əmr etdi. Rəbbim mənə qadağan etdi. Lakin sahabələr deyəndə ki, umir nə? Bizə belə əmr edildi və ya bizə belə qadağan edildi. Sahabə bunu deyəndə Allah Rasulunu nəzərdə tutur. Yəni, Allah Rasulü bizə belə əmrlədi və ya bizə qadağan etdi. Ona görə bu kəlmə, Hədis elmində o kəlmələrdəndir ki, sahabə bu kəlməni işlətsə, desə ki, bizə belə əmr olundu, baxma ki, o hədis, o söz sahabənin sözü olsa da Allah Rasulunun sözü hökmündədir. Peyğəmbərin hədisi hökmündədir. Niyə? Çünki həmin sözündə sahabə o hökmü, o əmri və ya o qadağanı bizə belə əmr olundu, bizə belə qadağa olundu deyəndə kimə nisbət edib? Allah Rasuluna. Ona görə Peyğəmbərin hədisi hökmündədir. Aydındır. Ona görə hədis alimləri deyirlər ki, mərfu hədis iki növdür. Mərfu hədis yəni Peyğəmbərin sözü, Peyğəmbərin hədisi və ya feyli iki növdür. Bir var sarih, yəni açıq aydın, sahabə deyir ki, eşitdim Allah Rasulu belə dedi və belə etdi. Bir də var hükmən mərfu olan. Yəni sahabə deyir ki, məsələn, bizə belə əmr olundu. Baxma ki, söz sahabənin olsa da, bu sözün hökmü sanki Peyğəmbərin hədisi hökmündədir, belədir. Və Allah Rasulü sallallahu aleyhi və səlləm bunu deyəndə Rəbbini nəzərdə tutur. Yəni, umirtu, ən uqatilənnəs, insanlarla savaşmaq mənə əmr edildi. Və bu da göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allah Azza və Cəllənin əmri ilə hərəkət edirdi. Və bu göstərir ki, sünnə vəhi idi. وَمَا يَنْتُقَ عَنِ الْهَوَا اِنْ هُوَ اِلَّا وَحْيُ يُوحَ O nə danışırsa öz havai nəfsindən danışmır. Bütün danışdığı nədir? Vəhiydir. Və sonra Allah Rasulü
Aleyhissalatü vesselam buyurur ki, ən uqatilən nəs, umirtu ən uqatilən nəs. Burada kəlmələri götürəcək bir-bir. Çünki sonra həm hədisi başa düşmək üçün, həm bu hədis ətrafında İslam düşmənlərinin, hədis inkarçılarının şübhələrini dəf etmək üçün bu kəlmələrin mənasını bilmək önəmlidir. Və fikir verin, Allah Rasulü aleyhissalatü vesselam dedi ki, ən uqatilən nəs, insanlarla savaşmaq üçün. Demədi ki, məsələn, ərəblər ilə. Demədi ki, məsələn, Qureyş ilə. Nə dedi? Umirtu ən uqatilən nəs, insanlarla. Və buradan biz hansı faydanı əldə edirik? Peyğəmbər sallallahu aleyhi və səlləmin risaləti, təbliği hansısa bir qövmə xas deyil. Ümum bəşəridir. Və bu, Allah Rasulü aleyhissalatü vəssəlamin özündən qabaqçı peyğəmbərlərdən fərqli xüsusiyyətlərindən birisidir. Allah Rasulü aleyhissalatü vəssəlam buyurur ki, Kənən nəbi yubaatı ilə qavmihim, xassa. Yəni, məndən qabaqçı peyğəmbərlər hər biri məxsusu olaraq öz qövminə göndərilirdi. Və ənə buithtu ilə nəsi kəffə. Mən isə bütün insanlara göndərilmişəm. Bütün insanlara göndərilmiş bir peyğəmbərəm. Necə ki, Allah Azəbə Cəllə buyurur ki, Qul peyğəmbərə əmr edərək, Ya eyyuhən nəs, de ki, ey insanlar, demədi ki, de ki, ey ərəblər, demədi ki, de ki, ey Qureyş, Qul, ya eyyuhən nəs, de ki, ey insanlar, inni rasulullahi ileykum cəmiyan, mən sizin hamınıza göndərilmiş Allahın rasuluyam. Başqa ayda uzə Allah buyurur ki, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz səni aləmlərə, demə də ərəblərə, Qureyşə, Məkkə əhlinə, Mədinə əhlinə, Hicaza, aləmlərə yalnız rəhmət olaraq göndərdik. Və həmçinin bu hədisdə olan başqa bir kəlmə, اُمِرْتُ اَنْ اُقَاتِلَنَّسْ Uqatil. Yəni, insanlarla savaşmaq mənə əmr edildi. Demədi ki, umirtu ən aqtulən nəs, insanları öldürmək. Çünki ərəb dilində qatələ feyli ilə qatələ feyilləri arasında fərq var. Qatələ nədir? Öldürmək. Qatələ nədir? Savaşmaq. Bu aralarında böyük fərq var. Çünki qatələ bir tərəfli olur. Yəni, kimsə kimisə öldürür. Gücü çatan, acizi, güclü olan zəifi, məsələn. Fürsət tapan, qəflətdə olanı. Düzdürmü? Buna deyirlər qətil. Amma qatələ belə deyil. Qatələ, burada müşarəkə var. Yəni, iki dəstə və ya iki nəfərin savaşından gedir söhbət. Və hədisdə də məhz bu feil gəlir. Həmsinin ona görə qatələ feili savaşmaq, həmsinin mübarizə aparmaq mənasını verir. Və bu da göstərir ki, məqsəd Qətil deyil. Fikir verirsiniz. Məqsəd nədir? Savaşdır. Çünki müqatələ ki var, savaşmaq, bunun çox yolları var. Baxma ki, növlərindən birisi ən əsası cihaddır, amma başqa yollar da var. Xüsusən bugünkü dövrdə iqtisadi yöndən, siyasi yöndən, bunlar hamısı müqatələdir, ümumi mənada. Aydındır. Bu da önəmli bir məsələdir. Ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demədi ki, umirtu ən aqtulən nəs. Dedi ki, umirtu ən uqatilən nəs. İnsanları öldürmək yox. İnsanlarla savaşmaq üçün. Deməli, umirtu kəlməsini götürdüyü ən nəs, uqatil. Umirtu ən uqatilən nəs həttə yəşhədü. Hətta insanlar La İlahə İllallah Muhammedun Rasulullah şəhadətini iqrar edənə qədər. Bu hətta yəşhədu kəlməsinin bu hədisdə, bu ibarənin iki mənası var. Birinci mənasını indi qeyd eləyəcəm, ikinci mənasını sonra, lazım olanda. Əgər ehtiyac olsa qeyd edəcəm. Alimlər hər iki mənanı da qeyd ediblər. Çünki ərəb dilində hətta mənalarından birisi odur ki, yəni məsələn, mənalarından birisi təlildir.
səbəb bildirir. Alimlərdən bəziləri deyib ki, burada birinci məna odur. Ehtimaldır ki, odur. Yəni, umirtu ən uqatilən nəs, insanlarla savaşmaqla əmr olundum, nə üçün təlil gəlir? Hətta yəşədu ən la ilə illallah. Hətta la ilə illallah Muhammed Rasulullah şəhadətini iqrar etsinlər deyə. Deməli, hətta burada nə oldu? Lit-təlil, səbəb üçün. Yəni, bu səbəbə görə. Deməli, hədisdə gəlmədi ki, Peyğəmbər sallallahu aleyhi və sələm demədi ki, məsələn, bu'istu hətta uqatilən nəs. İnsanlarla savaşmaq üçün göndərildim demədi. Fikir verin. Demədi ki, insanlar üçün, insanlarla savaşmaq üçün göndərildim. Belə olsaydı, məqsəd nədir onda? Savaşmaq. Dedi ki, hətta yəşədu əllə ilə illallah. İnsanlar bu kəlməni iqrar etsinlər, namaz qılıb zəkat versinlər deyə onlarla savaşmaqla əmr olundum. Deməli, məqsəd savaşdır yoxsam, dəvət. Məqsəd dəvətdir. Məsələn, mən deyirəm ki, dərastu və ya adrus hətta əncəh. Hətta. Yəni, ləm mənasında, təlil mənasında. Yəni, uğur qazanım, müvəffəqiyyət əldə edim deyə mən məsələn, dərs oxuyuram. Av, əctəhid, çalışıram, hətta əncəh. Uğur qazanmaq üçün. Deməli, çalışmaq məqsəddir, yoxsam vasitə? Vasitədir. Məqsəd nədir? Müvəffəqiyyət əldə etmək. Və bu hədisdə də alimlər onu qeyd ediblər ki, deməli, bu mənada götürsək həttanın mənasını, təlil mənasında, səbəb mənasında, deməli, o faydanı əldə edirik ki, İslamda qitəl, döyüş, savaş, cihad bu məqsəd deyil. Məqsəd Allahın dininə dəvətdir. Bu, o dəvətə aparan yollardan, vasitələrdən yalnız birisidir. Ehtiyac olunduqda ona baş vurulur. Ona görə biz Peyğəmbər sallallahu aleyhi və səlləmin sirasına, sünnəsinə baxanda görürük ki, Allah Rasulü aleyhissalatü və səlləm bir ordunu hazırlayanda, ordunun başında duranlara nəsiyyət edirdi. Və Səhih Müslimdə bu barədə hətta ayrıca bir hədis varid olub. Uzun bir hədisdir. İlk növbədə sərkərdəyə Allahdan qorxmağı, təqvanı tövsiyə edirdi. Və öz ordusu ilə yaxşı davranmağı tövsiyə edirdi. Və sonra ona deyirdi ki, uğzu bismillah, Allahın adı ilə döyüşün, fi səbilillah, Allah yolunda döyüşün, və mən kəfərə billah, yəni Allaha küfr edənlərlə döyüşün. Və sonra cihadın bəzi ədəb qaydalarını izah edirdi ki, orada kimləri öldürməyin, kimlərə dəyməyin, hətta ağacı belə qırmayın, fəsad tövrətməyin, həddinizi aşmayın, əsirlərlə necə davranın. Hətta ölmüş müşriklərin cəsədləri üzərində qulağı kəsmək, burnu kəsmək, hətta bunu qadağan edirdi. Baxma ki, ölüb və müşrikdir. Və həmçinin o nəsiyyətlərin başında bu da dururdu. Deyirdi ki, onları üç şeyə dəvət edir. Və o şeylərin başında gəlirdi ki, ud'uhum iləl-İslam. Onları ilk növbədə İslama dəvət edir. Müşriklərin üstünə, kafirlərin üstünə, o kafirlər ki, bunlarla savaşıblar. Bunları öz torpaqlarından çıxarıblar. Amma yenə də məqsəd nədir? Allahın dininə dəvət. Nəfs deyil. Nəfsi intiqam deyil. Deyirdi ki, ud'uhum iləl-İslam. Onları ilk növbədə İslama dəvət edin. Və bu haçan olurdu? Döyüşdən qabaq. Hələn döyüş başlamayıb. Ola bilsin, döyüşdən bir neçə gün qabaq. Bu davam edirdi. Fəin əcəbuq, əgər bu məsələdə sənə icabət etsələr, faqbəl minhum, onlardan qəbul et. Onların İslamlarını qəbul et. Zahirə. Demə ki, bəlkə bu, bəlkə bu. Bu şeylərə baxma. Hətta təsəvvür edin, döyüş vaxtı bir müşrik aman istəsəydi, ona aman verilirdi. Ona görə ayə nazil oldu ki, və in əhədun minəl müşrikkinə stəcərəkə fəəcirhu hətta yəsmə kələm Allah. Müşriklərdən biri döyüş vaxtı səndən aman istəsə fəəcirhu, ona aman ver. Hətta yəsmə kələm Allah, Allahın kəlamını eşitsin deyə. Hətta o məqamda belə. Aman istəsə aman verilir. Ona görə Əli ibn Əbu Talib radiyallahu anhunu
Xeybərə yola salanda sərkərdə Əli idi. Adəti üzrə Allah Rasulü bayaq dediyimiz kimi sərkərdəyə öz tövsiyələrini verir və Əliyə də həmsinin. Deyir ki, getdiyin ilk növbədə onları Allahın birliyinə, Allaha dəvət et. Sonra Allahın vacibatlarını onlara başa sal. Və sonra, yəni, nə dedi? Fikir ver, savaşa yolluyor. Demədiyə, belə savaş, belə elə, belə elə. Savaş öncəsi Əliyə tapşırır ki, məqsəd nə olmalıdır? Dəvət. Və sonra deyir ki, Allaha and olsun ki, sənin əlinlə, ya Əli, bir insanın hidayətə gəlməsi sənin üçün qırmızı dəvələrdən xeyirlidir. Yəni, gedirsən, amma bunu göz önündə tut ki, hə, bu savaşda ən ali məqsəd nədir? İnsanların hidayəti. Çünki başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyərdi ki, insanların həlakini istəyən insan özü əslində həlak olmuş kəsdir. Və bu dediklərimdə həm də İslam düşmənlərinə bir cavab var. O da nədir? Çünki onlar bu qəbildən olan hədisləri gətirirlər İslamı gözdən salmaq üçün. Deyirlər ki, buna baxın, İslam Peyğəmbəri deyir ki, umirtu ən uqatilən nəs, hətta yəşədu əllə ilə illallah, Muhammedun Rasulullah, yuqimussalə və yuqtu zəkə, namaz qılır zəkat verənə qədər, şəhadəti iqrar edənə qədər insanlarla savaşmaq əmr olundu bizə və mənə. Və bu hədislər ilə İslamı gözdən salmaq, Peyğəmbər sallallahu aleyhi və səlləmin şanını aşağılamaq istəyirlər. Lakin bilmək lazımdır ki, ümumiyyətlə söhbət nədən gedir? İslam dövlətindən artıq müsəlmanlar Mədinəyə köçəndə artıq Mədinədə İslam dövləti qurulurdu. Yəni, burada söhbət hansısa bir fərd ilə, bir fərdin arasında olan münaqişədən gedmir. Burada dövlətlər arası, yəni indiki dinlədirsə, artıq dövlətdir. Baxın, məsələn, Allah Rasulü aleyhissalatü vəssələm bu hədisi, bu sözü harada deyib? Mədinədə yoxsa Məkkədə? Mədinədə. Çünki artıq bu sözün yeri idi, məqamı idi. Amma Məkkə ayələrinə baxın, Quranda varid olan, o ayələr cihada təşviq edən ayələrdir, yoxsa səbrə, səbrə təşviq edən ayələr. Və həmçinin bu hədis ətrafında Quranilərin məşhur bir şübhələri var, hədis inkarçılarına. Hədis inkarçıları, onlar deyirlər ki, bu hədis, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin insanlar şəhadəti iqrar edənə qədər, namaz qılıb zəkat verənə qədər onlarla savaşmaq mənə əmr olundu. Əgər bunu etsələr, öz canlarını, mallarını məndən qorumuş olarlar. Hədis inkarçılar deyirlər ki, bu hədis Qurana müxalifdir. Buca Allahın lə iqrahə fiddin ayəsinə, dində məcburiyyət yoxdur. Yəni, Allah Azəvə Cəllə buyurur ki, lə iqrahə fiddin, dində məcburiyyət yoxdur. Amma sizin hədis kitablarınızda Allah Rasuluna nisbət etdiyiniz bu kimi hədislərdə isə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, insanlarla onlar şəhadəti iqrar edənə qədər savaşmaq mənə əmr edildi. Halbuki dində məcburiyyət yoxdur. Bu şübhənin cavabında deyirik ki, birincisi bu hədis mütəvatir hədislərdəndir. Bu hədis tək İbn Ömər radiyallahu anhumadan rəvayət olunmuyor. Bu hədisi İbn Ömərdən başqa 15 sahabə nəql edib. Təkcə Abu Hüreyrədən bu hədisi rəvayət edən tabiinlərin sayı 30-dan çoxdur. Yəni, birincisi bilmək lazımdır ki, hədis mütəvatir hədisdir. Necə ki, Quran bizə təvatürən gəlibsə, çoxsaylı sənədlərlə, yəqinən, bu hədis də mütəvatir hədislərdəndir. Allah Rasulü aleyhissalatü vəssələm bu kəlməni bir yerdə deməyib. Cürbəcür müxtəlif vaxtlarda, müxtəlif məqamlarda deyib. Bu birincisi. İkincisi, əgər məsələ bu hədis ilə lə iqrahə fiddin ayəsi arasında ziddiyyətdirsə, indi izah edəcəm ki, burada heç bir ziddiyyət yoxdur. Elə isə Quranda Uca Allahın məsələn
فَقْتُلُوا الْمُشْرِك۪ينَ حَيْثُ وَجَدْتُمُوهُمْ Müşrikləri harda gördüz, onları öldürün. Ayəsi. Tövbə surəsi 5-ci ayə. Bu ayə nə deyirsən? Yüce Allah buyurur ki, فَقْتُلُوا الْمُشْرِك۪ينَ حَيْثُ وَجَدْتُمُوهُمْ Müşrikləri harda gördüz, öldürün. Sonra ayənin devamında, فَاِنْ تَابُوا وَاَقَامُوا الصَّلَاةَ وَاَتَوُوا الزَّكَاةَ فَخَلُّوا سَب۪يلَهُمْ Tövbə etsələr, namaz qılıb, zəkat versələr, onları sərbəst bıraxın. Eyni hədistə gələn şeylər gəldi. Quran ayəsidir bu. Axı Allah Azəvə Cəllə deyir ki, لَا اِقْرَاهَ فِي الدِّينَ Dində məzburiyyət yoxdur. Amma bu ayədə deyir ki, فَقْتُلُوا الْمُشْرِك۪ينَ حَيْثُ وَجَدْتُمُوهُمْ Ödə hədistdən betər gəlib. Hədistdə gəlib ki, اُمِرْتُ اَنْ اُقَاتِلَنَّاسِ İnsanlar ilə savaşmaq üçün. Savaş, müqatələ. Ayədə gəlir ki, فَقْتُلُوا الْمُشْرِك۪ينَ Müşriklərlə savaşın yox. Müşrikləri öldürün. حَيْثُ وَجَدْتُمُوهُمْ Harda tutsaz. Amma tövbə etsələr, namaz qılıb zəkat versələr, onları sərbəst bıraxın. Və başqa ayədə, Fətih surəsi 16-cı ayədə. Yüce Allah buyurur ki, تُقَاتِلُونَهُمْ اَوْ يُسْلِمُونَ Ya onlarla savaşacaqsınız, ya da İslamı qəbul edəcəklər. Bəs Allah Azəvə Cəllə buyurur ki, لَا اِقْرَاهَ فِي الدِّينَ Dində məzburiyyət yoxdur. Necə oldu? Ayədə deyir ki, يُقَاتِلُونَهُمْ اَوْ يُسْلِمُونَ Ya onlarla تُقَاتِلُونَهُمْ اَوْ يُسْلِمُونَ Savaşacaqsınız, ya da İslamı qəbul edəcəklər. Başqa variant yoxdur. Onda qıraqdan başqa birisi gələr, sən hədis inkarçısının qabağına bu ayələri qoyar, deyər ki, sən ki, necə bu metodla Quran ilə hədis arasında, sünnə arasında ziddiyyət tapmağa çalışırsan, başqa birisi də, məsələn, ateist, din düşməni gələr, bu ayələri qabağına qoyar, deyər ki, Quranla sünnə arasında ziddiyyət axtarmağa ehtiyac yoxdur, elə Quranın özündə ziddiyyət var. Bir ayədə deyir ki, lə iqrahə fiddin, dində məsburiyyət yoxdur. Bir ayədə isə belə, o birisində isə belə deyir. Aydındır. Əgər bu ayələr arasında ziddiyyət yoxdursa, lə iqrahə fiddin ayəsi ilə bu qeydlədiyimiz hədis arasında niyə ziddiyyət olsun ki? Bu müxtəsər cavabdır. Amma təfsilatlı cavabı gəldikdə, alimlər ümumiyyətlə, Lə iqrahə fiddin ayəsi barədə əsasən üç rəy var. O rəylərdən birincisi odur ki, bu ayə mənsuxdur. Möhkəm ayə deyil. Yəni, hökmü nəsx edilir. Bəzi alimlər belə deyiblər. Bu, sahabə İbn Abbas radiyallahu anhumadan rəvayət olunan bir rəydir və digər alimlərdən. Onlar deyiblər ki, Lə iqrahə fiddin, daha doğrusu İbn Məsuddan və Zeyd İbn Əsləmədən ki, Lə iqrahə fiddin ayəsi mənsuxdur. Nəsx olunub. Bəli, əvvəl hökum belə idi ki, dində məzburiyyət yoxdur. Sonra, müsəlmanlar qüvvətlənəndən sonra Allah Azəvə Cəllə ayələr nazil etdi ki, məsələn, qeydlədiyimiz ayələr. Tuqatilunəhum əv yüslimun. Onlarla ya savaşacaqsınız, ya da İslamı qəbul edəcəklər. Qutardı. İqrah var, məzburiyyət var. Bəzi alimlər belə deyiblər. Deməli, Lə iqrahə fiddin ayəsi nəsx olunub deyən alimlər ki, belə deyirlər. Bu cavabı götürsək, Lə iqrahə fiddin ayəsi ilə hədis arasında ziddiyyət oldu, olmadı? Olmadı. Niyə? Bunu deyən alimlər deyəcəklər ki, Lə iqrahə fiddin ayəsi nəsx olunub, bunun hədisin heç bir adiyyəti yoxdur. Artıq onun hükmü qaldırılıb. Bəzi alimlər isə nə deyiblər? Deyiblər ki, yox. Lə iqrahə fiddin ayəsi möhkəm ayədir. Nəsx olunmuyor. Hökmü qüvvədədir. Lakin kitab əhlinə xasdır. Kitab əhlinə məxsusdur. Yəni, dində məcburiyyət yoxdur kitab əhli barədə. Yahudi və nəsranilər barədə. Müşriklər barədə yox. Amma savaşı əmr edən Ayələr və hədislər isə müşriklər barədə gəlib. Niyə? Çünki deyiblər ki, Allah Azzə və Cəllə Tövbə surəsi 25-ci ayədə Tövbə surəsi 25-ci ayədə Kitab əhli ilə savaşmağı əmr edir və sonra nə buyurur?
Həttə yu'tul cizyətə ən yədin və hum saxirun. Nə vaxtacan kitab əhlinə savaşılacaq? Hətta onlar zəlil şəkildə öz əlləri ilə cizyə verənə qədər. Hə, kitab əhli barədə, İbn Abbasdan rəvayət olunan budur. Rəy, kitab əhli barədə lə ikrahə fiddin deyirik ki, dində məcburiyyət yoxdur. Niyə? Çünki onların cizyə verib öz dinlərində qalma ixtiyarları, şansları var. Yəni, lə ikrahə fiddin ayəsi bəli möhkəmdir, amma kitab əhlinə aiddir. Amma döyüşü əmr edən ailələr isə müşriklər barədə gəlib. Faqtulul müşrikin. Haythu vəcəttumuhum. Müşrikləri harada gördünüz, öldürün. Tuqatilunahum əv yuslimun. Ya onlarla savaşacaqsınız, müşriklərlə. Ya da İslamı qəbul edəcəklər. Onlardan cizyə götürülmür. Bunu deyən alimlərə görə də Lə ikrahə fiddin ayəsi ilə hədis arasında ziddiyyət oldu olmadı? Yox. Lə ikrahə fiddin ayəsi deyiblər ki, kitab əhlinə aiddir. Amma umirtu ən uqatilən nəs hətta yaşar və la ilahə illallah. Hə? Bu hədis isə müşriklər barədə gəlib. Çünki İmam Nəsainin rəvatil ədiyi hədisdə orada gəlir ki, umirtu ən uqatilən nəs yox, uqatilən müşrikin. Müşriklərlə savaşmaq mənə əmr olundu. Aydındır. Və üçüncü rəy, bəzi alimlər də deyiblər ki, yox, ayə həm möhkəmdir, həm də ümumidir. Və inşallah doğru olan da budur. Ki, lə ikrahə fiddin ayəsi nəsx olunmuyub. Nəsx olunmuyub. Və kitab əhlinə xas da deyil. Bütün kafirlərə, müşriklərə aiddir. Yəni, ayə yerindədir. Və ayənin bu ayələrinə və bu hədisinə heç bir ziddiyyəti yoxdur. Yəni, ziddiyyət axtarma. Ziddiyyət sənin başındadır. Niyə? Çünki şəriət elmlərindən bir xəbərsən. Ayə hasan nazil olub, ayə niyə nazil olub? Şəriət dəlillərini cəm etməmsən. Ona görə bu məsələnin altından çıxa bilməmsən. Elə başa düşmüsən ki, bu hədis lə ikrahə fiddin ayəsi ilə ziddir. Onlar deyiblər ki, Lə ikrahə fiddin ayəsi müxtəsər olaraq möhkəm ayədir, mənsux deyil, nəsx olunmuyub. Və kitab əhlinə də aid deyil. Bütün kafirlərə, müşriklərə aiddir. Yəni, doğrudan da dində heç bir məcburiyyət yoxdur. Nə mənada dində heç bir məcburiyyət yoxdur? Birinci o mənada ki, deyiblər ki, nəinki kitab əhli, doğru olan budur. Hətta digər kafirlər də cizyə verə bilirlər. Doğru olan budur. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm məcusilərdən belə cizyə alır. Doğru olan budur ki, cizyə tək kitab əhlinə xas deyil. Kitab əhli olmayan digər müşrik və kafirlərdən də cizyə alıb, o öz dinində qala bilir. Bu bir. İkincisi də ki, ümumiyyətlə, baxın, biz sual versək ki, bu qitəlül kuffar ki var, qitəlül müşrikin, müşriklərlə savaş, müşriklərlə, kafirlərlə savaş. Bu savaşın illəti nədir, səbəbi? Bəzi alimlər deyiblər ki, İmam Şafi rəhməllah kimi, səbəb küfürdür. Yəni, kafirlərlə elə onlar kafir olduqlarına görə savaşılır. Amma alimlərin əksəriyyəti bunu deməyib. Alimlərin əksəriyyəti bilirsiniz nə deyib? Deyiblər ki, qitəlül kuffar, kafirlərlə, müşriklərlə savaşda illət onların kafir olmaları deyil. Onların İslam dəvətinə mani olmalarıdır. Yəni, mani olmasalar, onlarla savaşılmır. Yəni, kafirlərlə savaşda məqsəd ikrah deyil. Gəlin, İslamı məcburən qəbul edin deyil. Alimlərin əksəriyyəti bunu deyib. Yəni, onlar kafir olduqlarına görə onlar da savaşılmır. Onlar İslam dəvətinin önündə durduqlarına görə savaşılır. O maniyəni aradan qaldırmaq üçün. Fikir verin. Kafirlərlə, müşriklərlə niyə savaşıldı? İslam dəvətinin önündə olan maniyəni aradan qaldırmaq üçün. O maniyə aradan qalxdı, məsələn, savaşda qalib gəlindi. O fərdlər var, kafirlər, müşriklər. Məgər o fərdləri məcburən İslama da qəbul elətdirirlər? Yox.
yenə də hər öz dinində qalır. Başa düşürsünüz? Bunun ən böyük dəlili nədir? Allah Rasulunun sirası. Hədisdə nə gəlir? Umirtu ən uqatilən nəs. İnsanlarla savaşmaq mənə əmr edildi. Kimə? Allah Rasuluna. Deməli, Allah Azza və Cəllə Peyğəmbərinə bunu əmr edib etməyib. İndi sual, Peyğəmbəri bunu icra edib etməyib? Edib. Baxın, sirasına görün, necə icra edib. Kim bir dənə misal gətirə bilər ki, Allah Rasulü hansısa bir müşriki və ya kafiri məcburən dinə salsın, ikrah altında? Təsəvvür edin, ikrah altında birinin küfür etməsi ona zərər vermir. İman etməsi ona nə fayda verəcək? Yəni, bir mömin ikrah altında, qılınc altında küfürləsə kafir olur, bir kafir qılınc altında, ikrah altında iman eləsə mömin olacaq, bunu Allah Rasulu bilmirdi, ya sahabələr bilmirdi, bunu müsəlmanların ən cahili bilir. Aydındır necə? Deməli, kafirlərlə, müşriklərlə savaşda illət İslam dəvəti önündə olan bariyeri aradan qaldırmaqdır. Məqsəd budur. O ki, aradan qalxdı, ondan sonra o fərdlər nə hizqəsin işi yoxdur. Və bunun da ən böyük dəlillərindən birisi nədir? Baxın, birinci Allah Azza və Cəllənin bu ayəsi. Bəqərə surəsi 190-cı ayədə uca Allah buyurur ki, وَقَاتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ الَّذ۪ينَ يُقَاتِلُونَكُمْ وَقَاتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ Allahın yolunda savaşın. Kimlər nə? اَلَّذ۪ينَ يُقَاتِلُونَكُمْ Sizinlə savaşanlara qarşı. وَلَا تَعْتَدُوا اِنَّ اللّٰهَ لَا يُحِبُّ الْمُعْتَدِينَ Lakin həddi aşmıyor. Yəni, sizə qarşı savaşanlara qarşı Allah yolunda savaşın və həddi aşmayın. Bilin ki, Allah həddi aşanları sevməz. Və başqa misal, məsələ. Əgər kafirlərlə savaşda məqsəd küfür olsaydı, onların, yəni mücərrəd olaraq o kafirdi deyə onlarla savaş əmr edilsəydi, onda sual verirəm. Döyüş vaxtı kafir qadına əl deyilir. Niyə əl deyilməsin ki? Axı, o da kafirdir. Uşağa əl deyilir. Yaşlı kişiyə əl deyilir. Hətta öz evində, öz məbədində ibadətə çəkilən rahibə əl deyilir. Biz ki, deyirik, yox, əl deyilmir. Əl. Dəlil nədir? Peyğəmbərin sünnəsi. Hədislərdə gəlib, sünnə də vardır olub. Allah Rasulu, bayaq dediyim hədisdə də gəlir o. Ordunu hazırlayanda, ordunun başında olana tövsiyə edəndə bunlar da edirdi ki, öz məbədində olan rahibə, qocaya, qadına, uşağa toxunmuyor. Niyə? Əgər kafirlərlə, müşriklərlə savaşda məqsəd elə onların küfrü olsaydı, bunlar da öldürülməli deyildi. Həmin də rahib də kafirdi, qadın da kafirdi, qoca da kafirdi. Niyə öldürülmür? Bunlarla nəinki öldürülmür? Ümumiyyətlə, savaşılmır. Niyə? Çünki sənin qabağında bunlar maniyə deyil. Fikir ver, öz deyir, məbədinə çəkilmiş rahib. Yeri gəlsə, bu din bilicisidir ya, ona da əl deyilmir. Sənin qabağında maniyə deyil deyə. Deməli, doğru olan budur ki, kafirlərlə döyüşdə illət nədir? Bayaq dediyimiz, İslam dəvəti önündə olan bariyeri aradan qaldırmaq. Mücərrəd olaraq onların kafir olmaları deyil. Başqa dəlil. Başqa dəlil. Kafirin məgər bir növü var? Biz indi yaşlı kişi, qoca, rahib, qadın bunlar demirik. Lap döyüşə bilən cavanları götürək. Məgər kafirin bir növü var? Yoxsa 4-5 növü? Var məsələn zimmi kafirlər. Zimmi kafirlər. Zimmi kafirlər kimlərdir? Müsəlman torpaqlarında yaşayan kafirlər. Məsələn, Mədinədə yahudilər var idi. Və hər bir müsəlman dövlətində var. Xristiyanlar var, yahudilər var. Bunlara nə deyilir? Zimmi. Məgər o öldürülür? Nəinki öldürülmək üçün ona əlinə, dilinə zərər vermək belə şərən qadağandır. Və məsələn, kafirin növlərindən, məsələn, müahəd. Yəni, o kafirdir ki, kafirlərdir ki və o dövlətdir ki, müsəlman dövləti ilə əhd bağlayıb.
Məsələn, sülhə giriblər. Toxunmaq olar, olmaz. Olmaz. Və ya müstəəmən. O kafirdir ki, ola bilsin, sənin düşmənlərindəndir, lakin aman alıb müsəlman torpağına gəlib. Müstəəməndir. Əman sahibidir. Əldə emək olar, olmaz. Olmaz. Yerdə nə qaldı? Hərbi. Kafirin yerdə bu növü qaldı. Deməli, zimmiyyə toxunmaq olmadı. Muahədə toxunmaq olmadı. Müstəəmənə toxunmaq olmadı. Hətta əli qılınc tuta bilən, silah tuta bilən cavanlar olsa belə. Deməli, kafirlərlə, müşriklərlə döyüşdə məqsəd mücərrəd olaraq onların küfrü deyil. Yəni, onlar kafirdir deyə onlarla savaşırıq belə deyil. Məqsəd nədir? Bayaqla dediyimiz. Dəvətin önündə olan bariyeri aradan qaldırmaq. O bariyer aradan qalxdı savaş vasitəsilə. O bir vasitədir. Həmin o fərdlərə toxunulmur. Və İslam tarixində də bunun heç bir misalı yoxdur. Aydındır. Ona görə Allah Azza və Cəllə fikir verin, ayədə nə buyurur? Mümtəhinə surəsi 8-ci ayə. Bu şübhənin üzərində biraz çox durdum. Çünki çox məşhur şübhələrdən birisidir. Hədis inkarçılar tərəfindən gətirilən. Allah Azza və Cəllə buyurur ki, Lə yənhəkumullahu anilləzina ləm yuqatilukum fiddin və ləm yuxricukum min diyarikum ən təbarruhum və tuqsidu iləyhim İnnəllah yuhibbul muqsidin. Allah Azza və Cəllə dininizə görə sizinlə savaşmayan, sizi öz torpaqlarınızdan çıxarmayan kafirlərə yaxşılıq etməyi, onlarla adil davranmağı qadağan etmir. Fikir verin. Ləm yuqatilukum fiddin. O kafirlər ki, kafirdir, müşrikdir. Hə? Lakin, ləm yuqatilukum fiddin. Dinə görə, fikir verdiniz nəyə görə? Dinə görə sizinlə savaşmır. Bu cür kafirlərə qarşı yaxşılıq etməyi, onlarla ədalətlə davranmağı Allah sizə qadağan etmir. Əksinə, İnnəllah yuhibbul muqsidin. Əksinə, Allah Azza və Cəllə adil olanları sevir. Və Allah Rəsulu sallallahu aleyhi və səlləmin sirasından ən gözəl misal Məkkənin fəthi günü. Məkkəni fəth edəndə Məkkə əhli hamısı İslamı girməmişdi ki. Müşrik olanlar, hələm kafir olanlar vardı, yox idi. Əgər məqsəd kafirləri yer üzündən silmək idisə, bu fürsət Allah Rəsulun əlinə düşmüşdü ya, yox? Düşmüşdü. Amma Allah Rəsul Məkkəyə girəndə nə dedi? Girməmiş. Birini göndərdi Məkkədə, uca sözünə qışqırırdı ki, kim Abu Sufyanın evinə girsə, əminlikdədir. Kim məscidə, Kəbə ətrafına keçsə, əminlikdədir. Kim silahı yerə qoysa, əminlikdədir. Və kim öz evinə girib, qapısını bağlasa, əminlikdədir. Bəs məqsəd kafirləri öldürmək idi. Aydındır. Ona görə, Lə ikrahə fiddin, dində məcburiyyət yoxdur. Bu ayə möhkəm ayədir, yoxsam yox. Bu ayə möhkəm ayədir. Doğrudan da dində məcburiyyət yoxdur və İslam tarixində belə bir şey olmuyub. Kimisə qılınc altında deyəsən ki, Lə iləhə illallah Muhammed Rasulullah dinən. Heç o desə də faydası yoxdur. Çünki qılınc altında kimsə bu kəlməni desə, onsuz da müsəlman olmayacaq. Faydasız bir şey müsəlmanlar edər, ya Allah Rasulü əmr edər. Ona görə Lə ikrahə fiddin, dində məcburiyyət yoxdur öz yerində bildik. Amma bu ayələr ki var, faqtulul müşrikinə həythu vəcəttumuhum, müşrikləri harada gördünüz, öldürün. Hansı müşrikləri? O hərbi olan, İslama görə, dinə görə sizinlə savaşan müşrikləri harada gördünüz, öldürün. Döyüş meydanında və s. Tuqatilunahum əv yüslimun. Ya onlarla savaşacaqsınız, kimlərlə? Bu cür müşriklərlə ya da İslamı qəbul edəcəklər. Hətta baxın İslamın adilliyinə. Hətta bu cür müşriklərlə belə savaşanda həmin anda aman istəsə ona aman verilir. Ona görə ayə fikir verin. Faqtulul müşrikinə həythu vəcəttumuhum. Müşrikləri harada gördünüz onları öldürün. Ayənin davamı. Fəin təbu. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, fəxallu səbiləhum.
onları sərbəst buraxın. Hətta bu cür müşriklər belə tövbə etsə qəbul olunur. Aman istəsə verilir. Desə ki, cizye verilir, qəbul edilir. Nə desə qəbul edilir. Yetər ki, İslam dəvətinin qabağında durmasın. Və salam. Amma İslamı qəbul edəcək, etməyəcək özü bilər. İndi lə ikrahə fiddin, dində heç bir məcburiyyət yoxdur ayəsi ilə. Faqtulul müşrikinə həythu vəcəttumuhum, müşrikləri harada gördünüz, öldürün. Ayəsi arasında ziddiyyət oldu. Və yaxud, dində məcburiyyət yoxdur ayəsi ilə. Umirtu ən uqatilən nəs, hətta yaşad və la ilahə illallah. İnsanlarla onlar la ilahə illallah deyənə qədər savaşmaq mənə əmr edildi. Hədisi arasında bir ziddiyyət oldu, olmadı. Deməli, hədisdə nəzərdə tutulan hansı kimlərdir? Hərbi olan kafirlər. O kafirlər ki, dinin qabağında, dəvətin qabağında maniyə kimi durublar. Müsəlmanlarla dinə görə savaşırlar. Bəli, onlarla savaşılır. Allah Azza və Cəllə bu cür müşriklərlə, kafirlərlə savaşmağı Peyğəmbər sallallahu aleyhi və səlləmə əmr edib. Lakin bununla yanaşı, lə ikrahə fiddin, dində yenə də məcburiyyət yoxdur. Deməli, ayə ilə hədis arasında heç bir ziddiyyət olmadı. Ona görə bayaqları mən dedim ki, hətta yaşadu əllə ilə illallah. Onun ikinci mənası da nədir? Və doğru olan da budur. Hətta o bir mənanı da götürsə, orada bir problem yoxdur. Deyiblər ki, intihə ulil qayə. Yəni, məsələn, bayaq nə dedik? Dedik ki, ənə əctəhid hətta əncəh. Birinci mənası, yəni mən uğur qazanmaq üçün nə edirəm? Çalışıram. Burada hətta nə mənasında oldu? Littəlil, səbəb. Amma həttənin o biri mənası nədir? Filan şeyə qədər. Sələmun hiyə həttə mətlə'il fəcr. Qədir gecəsi, dan yeri açılana qədər, həttə mətlə'il fəcr. Dan yeri sökülənə qədər salamatdadır. Məsələn, deyirəm ki, ənə əctəhid, həttə əzəni zuhur. Mən zöhür azanına qədər çalışıram. Zöhür azanına qədər. Bəzi alimlər deyiblər ki, hədisin mənası həm də budur. Burada həttənin mənası budur. Yəni, umirtu ən uqatilən nəz, həttə yaşar və la ilahə illallah. Yəni, insanlar la ilahə illallah, Muhammedun Rasulullah deyib, namaz qılıb, zəkat verənə qədər onlarla savaşmaq mənə əmr edildi. Onlar bunu desinlər deyə yox. Yəni, necə? O kafirlər ki, İslam dəvətinə mani olurlar, İslam dəvətinin önündə durublar, o kafirlərlə savaşılır. Nə vaxta qədər? Onların sonuna çıxana qədər yox. Hətta yaşar. Yəni, hətta birdən desələr ki, biz qəbul elədik İslamı, nə olur? Qəbul edilir. Və ya digər ayə, hətta yu'tul cizyə. Və ya cizyə verənə qədər. Ya bu, ya bu, fərqi yoxdur. Aydındır. Və dəlil nədir bunun dəlili? Hədisin davamı. فَإِذَا فَعَلُوا ذَٰلِكَ عَسَمُوا مِنِّي دِمَاءَهُمْ وَأَمْوَالَهُمْ Bunu edəcəklər təqdirdə öz canlarını və mallarını məndən qorumuş edirlər. 10 dəqiqə bundan qabaq savaşırdı. Amma buna rəğmən gör İslamın həm adilliyindən, həm də rəhmətindəndir ki, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ 5 dəqiqə bundan qabaq səninlə savaşan kafir aman istəyəndə aman verirsən. Desə ki, mən müsəlmanam, qəbul edirsən. Necə ki, Usamənin qissəsi. Döyüş vaxtı Usamənin qılıncını öz üzərində görən kafir deyir ki, la ilahə illallah. Usamə də, yəni Usamə radiyallahu anhunun yerində bizdən kim olursa olsun o cür düşünəcəkdi ki, ölüm qorxusundan dedi. Və öldürür onu. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyəndə Allah Rasulü nə dedi? Deyir, qəlbini yarıb baxdı. Usamə deyir, ya Rasulullah, o mənimlə savaşırdı. Yəni, mən onu öldürməsəydim, o məni öldürəsəydi. Deyir, birdən qiyamət günü bu kəlmə ilə gəlsə, nə edəcəksən? Allah Azza və Cəllənin hüzuruna bu kəlmə ilə çıxsa, sənin hesabın necə olacaq? Usamə deyir ki, mən o hadisədən sonra, deyir, həmişə, yəni, onu təmənnə edirdim ki, kəş o hadisədən sonra İslamı
qəbul edərdim. Çünki düşünürdü ki, bir müsəlmanı öldürüb. Və həmçinin bu hədis ümumiyyətlə müxtəlif ləfslərdə vardı. Bayaq dediyi ki, bu hədis mutavatir hədisdir. Təxmini 20-yə yaxın sahabədən nəql olunan bir hədisdir. Məsələn, bu hədisin bəzi ləfslərində belə gəlib ki, umirtu ən uqatilən nəz hətta yəqulu la ilahə illallah. İnsanlar la ilahə illallah deyənə qədər onlarla savaşmaq mənə əmr edildi. Təkcə la ilahə illallah deyib. Kim bunu desə, canını və malını zəmanət altına almış olur. Məsələn, Abu Hüreyrə rəvayətində belə gəlir. Bir rəvayətdə gəlir ki, mənə əmr edildi insanlarla savaşım, la ilahə illallah deyib, ən yu'minu bi, mənə iman edənə qədər. Yəni, la ilahə illallah, Muhammedun Rasulullah. Bir rəvayətdə gəlib, elə İmam Nəvəvi Rəhməllahın gətirdiyi, la ilahə illallah, Muhammedun Rasulullah, bir dənə namaz və zəkat. Məsələn, bir rəvayətdə gəlib ki, mənə insanlar la ilahə illallah, Muhammedun Rasulullah deyib, bizim qibləmizə yönələnə və bizim kəsdiyimizi yeyənə qədər onlarla savaşmaq əmr olunub. Və bu rəvayətlər arasında heç bir ziddiyyət yoxdur, heç bir ixtilaf yoxdur. Yəni, əksinə bunlar zahirən belə görünsə də nə üçün bir rəvayətdə belə gəlib, birində belə, birində belə, birində belə. Alimlər, qardaşlar, icma ediblər ki, icmadır bu. Burada heç bir ixtilaf yoxdur. Heç bir ixtilaf yoxdur ki, bir kafir, la ilahə illallah, Muhammedun Rasulullah desə, vəssalam. O artıq onunla müsəlman kimi müamilə edilir. O, ondan qəbul olunur. Namaz, zəkat, digər şeylər sonraki məsələlərdir. Bunda icma olunur. Hətta nəinki la ilahə illallah, Muhammedun Rasulullah. Hətta desə ki, mən müsəlmanam. Mən qəbul elədim İslamı. Mən müsəlmanlardan oldum. Mən keçdim sizin tərəfə. Yəni, müsəlman olduğuna dəlalət edən kəlmələr. Şəhadət kəlməsi deyil, ləfz olaraq. Amma onun mənasını verən kəlmələrdir. Məsələn, qayıdıb desə ki, Radiyyətü billahi Rabbə və bil İslami dinə və bil Muhammedin sallallahu aleyhi və səlləmə nəbiyyə. Rəb olaraq Allahdan, din olaraq İslamdan, Peyğəmbər olaraq Muhammeddən razı qaldım. Bu kəlmə şəhadətdir. Yox, ləfz olaraq. Amma o mənanı verir, vermir. Verir. Yəni, bildin ki, artıq o nədir? Müsəlmandır. Alimlərin icması ilə artıq o müsəlman kimi qəbul edilir. Və sual verilsə ki, bəzi hədislərdə nə üçün namaz, zəkat, bu şeylər əlavə edilib? Bunun bir çox səbəbləri var. Məsələn, İmam Tabar Rəhməllah deyir ki, o da çox maraqlı bir izahdır. Rəhməllah deyir ki, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bu sözü bir yerdə deməyib. Cürbəcür vaxtlarda deyib. Allah Rəsulü aleyhissalatü və səlləmin zamanında müharibələr çox olub. Cürbəcür vaxtlarda bunu deyib. Ona görə bunu 20-yə yaxın sahabə nəql edib. Müxtəlif ləfslərdə. Bir dəfə belə deyib, bir dəfə belə, bir dəfə belə. Məsələn, müşriklərlə, Tabar Rəhməllah belə deyir. Məsələn, müşriklərlə savaşda deyib ki, umirtu ən uqatilən nəs hətə yəqulu la ilahə illallah. La ilahə illallah deyənə qədər onlarla savaşmaq mənə əmr edildi. Niyə? Çünki müşriklər la ilahə illallaha qəbul etmirdilər. Müşrikdilər ona görə. Amma savaş yahudilər nədirsə, yahudilər qəbul edirək Allahı azza və cəllən, müşriklər kimi deyirlər. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmi qəbul etmirlər. Ona görə onlar barədə deyirdi ki, la ilahə illallah, Muhammedun Rasulullah deyənə qədər. Aydındır necə? Yəni, müxtəlif hallarda deyilmiş sözlərdir. Və namaz, zəkat məsələsi də belədir. Alimlər deyirlər ki, burada məsələ namazın özündən gedmir, zəkatın özündən gedmir. Allah Rasulunun belə deməsində məqsəd nədir? Yəni, kim la ilahə illallah, Muhammedun Rasulullah deyib söz versə ki, mən İslam qanunlarına tabi olacaq. Məqsəd budur. Sadəcə olaraq namaz nə zəkat niyə qeyd edilib?
Çünki namaz bədəni ibadətlərin zirvəsidir, zəkat da malı ibadətlərin. Ona görə. Bunun dəlili nədir? Digər rəvayətlər. Məsələn, bir rəvayətdə ümumiyyətlə gəlir ki, Lə iləh illallah Muhammedur Rasulullah deyənə və bizim qibləmizə yönələnə, bizim kəsdiyimizi yeyənə qədər. Yəni, bizim kəsdiyimizi yeyənə qədər bunun nə adiyyəti var döyüşə? Yəni, məna budur ki, yəni bizim əhkamlarımıza boyun əyənə qədər. Şəriət əhkamlarına. Aydındır. Çünki bu, müqatələ ki var, savaş. Hətta müsəlman olsa belə bu qüvvədədir. Hətta müsəlman olsa belə. Ona görə baxın, Əbu Bəkr radiyallahu anhu öz xilafətində zəkatdan imtina edənlərlə savaşdı ya, yox. Savaşdı. Hə, o başqa məsələdir ki, o zəkat verməyənlər niyə vermirdilər? Bəziləri bəli, zəkatın vacibliyini inkar edirdilər. Bəziləri zəkatın vacibliyini inkar etmirdi. Qəbul edirdi, amma Əbu Bəkrə verməkdən imtina edirdi. Deyirdi ki, o peyğəmbərə xastı. Təvil edirdi. Əbu Bəkr o üzürləri qəbul etdi, etmədi. Etmədi. Dəlli nə idi bu hədis? Hətta yaşadu əllə iləh illallah, Muhammedun Rasulullah, yuqimu salə və yuqtu zəkə. Namaz qılıb zəkat verənə qədər. Hətta bu müsəlmana da aiddir. Məsələn, xavarizlər. Xavarizlərlə savaşmağı əmr edən nə qədər hədislər var? Məgər xavarizlər kafirdir? Yox. Deməli, bu da əlavə bir dəlildir ki, İslamda müqatələ, cihadda, döyüşdə məqsəd kimisə kafir olub-olmamağı deyil. Ola bilsin, adam kafir deyil. Amma fəsad əhlidir. Xavarizlər kimi. Onlarla da savaşmaq əmr edilib ki, edilməyib. Əmr edilib. Və sonra Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, فَإِذَا فَعَلُوا ذَلِكَ Onlar bu şeyləri etsələr, zahirən, عَسَمُوا مِنِّي دِمَاءَهُمْ وَأَنْوَالَهُمْ Öz canlarını və mallarını məndən qorumuş, zəmanət altına almış olanlar. Və alimlər bu hədistən hansı qaydanı çıxarırlar? Əl-əhkəm təcri ələ-zəvahir. Şəri hökmlər zahirə görə cərəyan edir. Zahirə görə. İslamda hökm zahirə görə verilir. Əgər bir adam bayaq dediyimiz kimi zahirən İslamı qəbul etsə, hə? O cürdə qəbul olunur. Usamənin qeyd elədiyimiz rəvayəti kimi. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinədə münafiqlərlə necə davranırdı? Müsəlman kimi. Baxma ki, həqiqətdə onlar kafir olsalar da. Zahirə görə hökm verirdi. Ona görə hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyur ki, فَإِذَا فَعَلُوا ذَلِكَ Əgər bunları etsələr, hə? عَسَمُوا مِنِّي دِمَاءَهُمْ وَأَنْوَالَهُمْ Yəni, zahirən bu şeyləri etsələr, onlar öz mallarını və canlarını zəmanət altına almış olurlar və hisabuhum ala Allah Taala. Onların batinləri, batini hesabları isə Allaha qalır. O bizə aidiyyəti yoxdur. O həqiqətən qəbul edib etməyib, o bu uxravi məsələdir. Bu qiyamətdə bilinəcək. Bu qiyamət günü bilinəcək ki, kim münafiq imiş. Hə? Kim həqiqi mömin imiş, bu qiyamətdə bilinəcək. Hisabuhum ala Allah. Onların daxilləri, haqq hesabları Allaha qalır. فَإِذَا فَعَلُوا ذَلِكَ Zahirən bu şeyləri etsələr qutardı. Malları da, canları da zəmanət altındadır. Lakin, Peyğəmbər sallallahu aleyhi və sələm bir şey istisna edir. O da nə? إِلَّا بِحَقِّ الْإِسْلَمِ İslam haqqından başqa. Yəni, Allah Rasulü aleyhissalatü və sələm deyəndə ki, bunları etsələr, canlarını, mallarını zəmanət altına almış olurlar. İllə bi haqqın İslam. İslam haqqından başqa. Yəni, belə deyil. Hə, mən müsəlman oldum və ya mən cizyə verirəm, hə, zimmidir, əman alıb, hə, və ya ola bilsin, İslamı qəbul edib, hədisinə götürsək, ondan sonra nə istəsə edə bilər? Yox. Çünki elə bir şey edə bilər ki, onun malı və canı zəmanət altında qalmaya bilər. Ona da deyirlər nə? İslam haqqı. Ona görə Allah Rasulü aleyhissalatü və sələm bunu istisna edir. İllə bi haqqil İslam. İslam haqqından başqa. O da nədir? Məsələn, adam öldürmək. Bir müsəlmanı öldürsə,
Artıq bu qatildir. Şəriət məhkəməsində onun üç halı var. Ya qisas, innən nəfsə bin nəfs, cana can, öldürülüb, o da öldürülür. Ya da ki, ölənin bu yaxınları ya qisas tələb edir, ya qan pulu tələb edir, ya da bağışlayır. Qisas tələb etsə öldürülür ya yox? Öldürülür. Deməli, qatil gəlib bu hədsi dəlil gətirə bilər, deyə bilərmi ki, Peyğəmbər sallallahu aleyhi və sələm dedi ki, فَإِذَا فَعَلُوا ذَلِكَ Kim bunları etsə, mən də, la ilahe illallah deyirəm, Muhammed Rasulullah, namaz qılıram, zəkat verirəm. Hə? Allah Rasulü aleyhissalatü vesselam deyir ki, onun canı malı zəmanətdədir. Mənə toxunmuyor. Yox. Çünki hədisin davamında, illə bi haqqil İslam, İslam haqqından başqa. Ona görə qatilin hökmü nədir? Ölüm. Və ya məsələn, zinakar, evli. Evli zinakar. Hökmü şəriət məhkəməsində sübut olunsa, bütün şərtlər, şahidlər, hamısı yerində olsa hökmü nədir? Ölüm. Aydındır. Və ya məsələn, bayaq qeyd elədiyimiz kimi, xavarizlər və ya bağilər, onlarla savaş əmr edilir, edilmir. Əmr edilir. Qutta'u turuq, yol kəsənlər. Hə? Tövbə etməmiş götürülsə, əli ayaqları kəsilir. Yəni, sənin canın, malın zəmanətdə qalmadı. Ona görə hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem vurur ki, illə bi haqqil İslam. İslam haqqı bundan nədir? İstisnadır. Həmçinin bu hədisdə ən böyük faydalardan birisi son olaraq, bunu qeyd edeyim. Deməli, İslam dəvətinin əsası başı nə idi? Lə iləh illallaha dəvət. Muhammed Rasullaha dəvət, tohidə. Ona görə uca Allah vurur ki, biz hər bir qövmə Allaha ibadət edib tağutlardan çəkinin deyən rəsullar göndərdik. Hər bir qövmə və bütün peyğəmbərlərin dəvətinin əsli əsası bu olur. Və əhl-i sünnəni digər firqələrdən ayıran xüsusiyyətlərdən birisi də budur. Baxın digər firqələrə, hamısının dəvətində hərəsində bir şey var. Əhl-i sünnə də tohiddan başqa heç nə. Yəni dəvətin təməli olaraq. Ən birinci budur. Ona görə İmam Albani rəhməllahın bir risaləsi var. O, onun mühasirəsindən götürür. Təvhidu əvvələn ya duat əl-İslam. Ey İslam dəvətçisi, ən birinci təvhiddir. Çünki bu, bütün peyğəmbərlərin dəvətinin əsası olur. Və həmçinin burada əşarilərə, bəzi bidət, fəlsəfi təriqətlərə də rəd var. O da nədir? Onlar deyirlər ki, İslamda ilk vacib nə var və ya şəkdir. Yəni, birinci, sən müsəlman olmaq istəyirsənsə, müsəlman olmaq istəyirsənsə, biz nə deyirik? Deyirik ki, müsəlman olmaq istəyirsənsə, Lə iləh illallah, Muhammed Rasulullah deyilə müsəlman ol. Dəlil bu hədis. Məsələ, dəlillərdən birisi. Onlar deyirlər, yox, əşarilər. Deyirlər, müsəlman olmaq istəyirsənsə, birinci, düzdür, bunda da ixtilaf ediblər, nəzarına şəkdə. Deyiblər ki, birinci, Allahın varlığına şək eləməlisən. Sonra Allahın varlığı üzərində tədəbbür edib bu cür imana gəlməlisən. Yaxşı, indi birisi, bu müsəlmana da aiddir. Yəni necə? Müsəlman ana atadan doğulana. Kafiri bildik. Müsəlman ana atadan doğulan. Müsəlman ailəsində doğulan. Müsəlman cəmiyyətində doğulan. Məsələn, 30 yaşında ailəb ki, namaz qılmaq istəyir. Hə, bunu ona da əmrləyirlər. Deyirlər, birinci Allahın varlığı vardır, şəkdə olmalısan, sonra tədəbbür edib, bəli bu əşarilərdə əqidədir. Hətta bunu deyən əşari şeyxinə jurnalist sual verir ki, bəs o müsəlman, 30 yaşında namaz qılmaq istəyən müsəlman, birinci nə eləməlidir, Allahın varlığı vardır, şək eləməlidir ya yox, şək eləməlidir. Bəs o həmin müddətdə nə sayılır, müsəlman yoxsa kafir, deyir kafir. Təsəvvürlə, müsəlman ailəsində doğulana əmr edirlər ki, birinci kafir olmaqsan, müsəlman olmaq üçün. Bu hədisdə bunu deyənlərə, buna etiqad edənlərə də rəd var. Umirtu ən uqatilən nəz, hətə yəşhəd və la iləhə illallah və anna Muhammed Rasulullah. İnsanlar Muhammed Rasulullah, la iləhə illallah deyənə qədər onlarla savaşmaq mənə əmr edildi. Onlar şəkkə düşsünlər deyə. Hə? Başqa xəyallara düşsünlər deyə yox. Aydındır. Barakallahu fikum. Və sallallahu alə Muhammed və alə alihi və səhbihi və sallam.